Xarici İşlər Naziri Ceyhun Bayramov Moskvada işgüzar səfərdədir. Ceyhun Bayramovun Rusiyalı həmkarı Sergey Lavrovla keçirdiyi görüşdə ikitərəfli münasibətlər, beynəlxalq və regional məsələlər müzakirə olunub. Həmçinin Bakı ilə İrəvan arasında sülh sazişinin hazırlanması, Ermənistan-Azərbaycan sərhəddinin delimitasiyası, Cənubi Qafqazda nəqliyyat kommunikasiyalarının açılması daxil olmaqla üçtərəfli razılaşmaların həyata keçirilməsi ilə bağlı fikir mübadiləsi aparılıb. Rusiya Xarici İşlər Naziri ölkəsinin Cənubi Qafqaz regionunda tarixi rol oynadığını və bölgəyə ciddi maraqlarının olduğunu deyib. Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyanla keçirdiyi görüşdə Lavrov müttəfiqlərinin bunu anladığı mesajını da verib. Rusiya Xarici Siyasət İdarəsinin rəhbəri Azərbaycan-Ermənistan danışıqlarının əsas nöqtəsi barədə mövqeyini də ifadə edib. Moskva bölgədə sülh və sabitliyin yekun olaraq təsbit olunmasına tövbə verməyə hazırdır. Azərbaycan, Ermənistan və Rusiya liderlərinin imzaladığı üç tərəfli bəyanatının çox böyük önəmi var. Bu razılaşma sülh müqaviləsinin bağlanması, bütün yolların açılması, sərhədlərin delimitasiyası da daxil olmaqla bütün düyünlərin açılmasında həlledici rol oynamalıdır. Düşünürəm ki, bütün bu istiqamətlərdə tərəqqi əldə olunması Cənubi Qafqazda sülhün bərqərar edilməsində açar şərtdir. Rusiya Cənubi Qafqaz regionunda tarixi rol oynayıb və bu bölgədə çox ciddi maraqları var. Ümid varam ki, müttəfiqlərimiz bunu anlayırlar. İnteresi, ubeждён, что наши союзники это понимают.